Mən elə düşünürəm ki, adət belə bir şey yoxdur. Millilik, dini, bəlkə yuxarı təbəqələrdə ola bilsin adət, amma aşağı təbəqələrdə məndən ötürü şəxsən bütün millətlər eynidir. Mənə görək bizdə ayrı seçkili eləmirlər. Kim ya xaricilərə daha çox hörmət edirlər, nəinki öz müskilərə mən elə gəlir ki. Mən normal baxıram şəxsən, baxmayaraq hansı ilqdən, hansı dindəndir. Mən normal baxıram bütün insanlara. İndi tanı moment var. Yəni ki, indi qabaq yox idi, indi var. Az, çox az. Var amma çox az. O da olsa insan olduğu hər yerdə olur da, yəni. Ay, seçkili həmişə olur, yəni insan olduğu hər yerdə. Amma az var yəni, o da düzələr inşallah. Necə bir bahçeli kimi, 86 yaşım var, hamısını görmüşəm. Bizim millet, Azərbaycan milleti, çox harcıdan gələn, burada yaşayan qeyri milletləri, həmişə hörmətləri var. Daha o ruslar bir vaxt gedəndə, ermənilər gedəndə getdilər, tez 15 gündən sonra qayıtdılar ki, burada olan hörmət heç öz yerimizdə də yoxdur. Bax belə, dinə ayrılıq yoxdur burada Azərbaycanda, heç bir. Demək olar ki, heç varsa da heç kəndə əhəmiyyət verilmir. Hər kəsin özü üçün üzücəklər. Haradasa var. Haradasa da demək olar ki, qüvvəyə minmir. Azərbaycanda həqiqətən bu millilikdir, ondan sonra bütün hər bir şey normal idi. Arzum budur ki, elə belə davam edəsin. Yəni, vəhdət hamının yaxşı vəhdət, müsəlmanlar bir olsunlar. Mən də istəyərim hamısı bir yaşasın. Hamısı bir yaşasın. Nəşin ayrı seçkiliyi olmasın, hamısı bir yaşasın. Gəlmə adamlar ki var, yerli cəmaatın qanun qaydasına hörmət eləsinlər. Necə? O var, o pozulub biraz. Bərabərlik olar ki, sülhəm namanlıqla, yola gedməklə, rahatçılıqla, xoş davranış, gözəl münasibətlə. İndi nə olar ki, hər birimizi Allah yaradıb da, bir-birimizə qarşı bir başqa cür olanda, bir başqalar da bizə bir başqa cür olar. Bu başqalıqlarla, nə bilim, soyuqqanlılıqlarla hara gedmək olar ki, xoş münasibətlər, isti rəftarlar hər birimizə yaraşar. Şükür olsun Allaha, özü bizi yaradıb, özünə həmd olsun. Mən də həmçin qoşuluram onun arzusuna. Məncə çox gözəl arzudur. Nə olsun, dərisin hansı rəngdə olmasın, nə fərqi var ki? Əsas odur ki, hamımız Allah yaradıb. Mən elə gəlir ki, ya qara oldu, ya ağ oldu. Belə ayrı seçkili olmamalıdır mən elə gəlir ki. İstəyərdim ki, insanlar bir-birinə daha mehriban olsunlar. Əvvəl deyik ki, qədimdə deyirdi ki, bir də Kəvəndə də deyirdi ki, əvvəl yox idi hansı milləti. Bir var idi yaxşı insan, bir də pis insan. Yox, bölmürdü, demirdi, sən haralısan. O söz yox idi. İstəyərdim ki, bir-birinə mehriban olsunlar və çalışsınlar bir-birinə yaxşılıq eləsinlər. Bir İmam Əlinin sözü olmadı, deyir ki, o deyir pisliyindən dönmür, deyir sən yaxşılığından nöştünəsən, deyir sən də yaxşılığından dönmür.